Halası halası gildədir. Halası gildədir. Halasının bu işdən xəbəri var? Bəli, bəli, var. Ancaq halası deyir ki, gərək Ayaz sevdanı tez bir zamanda boşasın. Bəh, bəh, bu da mənim dostum. Arvad boşanmaq tək sənin başında deyil ki. Hadi, uşaq olanda boşanmaq məsələsi çətinləşir. Uşağı həmişə tapmaq olar, tək arvadın yaxşı olsun. Yaxşı nədir, əladı cənnət xala. Özdə yaman qənaçildi zalimin qızı. Yumurtanın sarısını bugün yiyir, ağını sabah saxlayır. Bax, mına deyərəm, yıxılan öhündürə ki. İlqar, sən mənim canım tez elə.